Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Poş qəsəbəsində, yəni Paşdavoyda 5 mərtəbəli binanın ikinci mərtəbəsində 2 otaq, 3 otaq düzəldilmiş. Bax, qarşıda belə bir gördüyünüz kimi belə bir deməli mənzil satılır. Qiymətin 57.000 manatdır qiymətində. Mən bildiyimə görə razılaşma olmalıdır. Hal-hazırda mən deməli ölçüsünə görə ən böyük otaq, eyni zamanda zal kimi də başa düşmək mümkündür. Bax, burada deməli balkon otağı birləşdirilib. Polu taxtadır, yəni başqa material deyil, təmirlidir. Mən elə gəlib bir balaca hamamından başqa indi isə qapıdan giriş hissəsini görmək mümkündür. Qapısı dəmirdir. Qapıdan girdikdə sağ tərəfdə qladovkası yerləşir. Yenə təkrar edirəm, deməli Paşdavoyda 5 mərtəbəli binanın ikinci mərtəbəsində 2 otaq, 3 otaq düzəldilmiş. Bax, belə bir mənzilin qiymətin 57.000 manatdır. Mən bildiyimə görə qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bax, bu pəncərənin arxasında açıq tipli balkonu var. Bax, həmin balkonda deməli qladovka yerləşir. Eyni zamanda ikinci otaqda bax, belə böyük bir şkafçıq var. Yəni qladovka demək mümkündür, şkafda demək mümkündür. İndi isə mən sizə ikinci otağı göstərim. Yeni təkrar edirəm. Polu taxtadır, yəni başqa material deyil. Gördüyünüz kimi bu otağın ölçüsü hardasa 4-ün 4-dədir. Ümumiyyətcə bu mənzillərdə kvadrat metr 48-52 arası olur. Sənədi çıxarışdır. Asan xidmət alqı-satqı edən sənəddir. İpoteka yaralıdır. Yəni binanın tikildiyi ilə görə. Burası hamamıdır. Stil sistemi bax, deməli kolonkadır. Onu da deyim ki, kombi sistemi çəkilib, ancaq axıra qədər iş görülməyib. Yuxarıda su bakını görmək mümkündür. Hardasa 800 litrlikdir. Yenidən mən sizə hamamını göstərirəm. Bax, belə bir deməli 2 otaq, 3 otaq düzəldilmiş mənzilin qiymətinin 57.000 manatdır qiymətində. Mən bildiyimə görə razılaşma olmalıdır. Hal-hazırda isə bu zonanı gördünüz. Bax, bura deməli 3-cü otaqdır. Bu otaq dedikdə, yəni hardasa 3-cüdür. Bax, bu cürdür. Çox yaxınlıqdan 6, 7 və 9 nömrəli marşrutlar işlər. Bundan başqa 26 və 37 nömrəli orta məktəblər, yəni bu əraziyə yaxın bir məsafədə yerləşir. 37 nömrəli orta məktəbin yaxınlığında isə uşaq bağçasıdır. Qarşıda deməli mətbəxini görürsünüz. Mətbəx mebeli evdə qalır. Onu da deyim ki, vaxtilə açıq tipli olub bura. Hal-hazırda gördüyünüz kimi bağlıdır. Bax, mətbəx bura yerləşdirilib. Mətbəxdən balkona çıxmaq mümkündür. Yenidən mən sizə 3-cü otağı göstərirəm. Bax, belə bir deməli Gəncə şəhərində Paşdavoy qəsəbəsində 5 mərtəbəli binanın ikinci mərtəbəsində 2 otaq, 3 otaq düzəldilmiş. Əla və keyfiyyətli təmir olunmuş mənzilin qiyməti 57.000 manatdır. Mənə elə gəlir ki, qiymətində razılaşma olmalıdır. Sizlərə uğurlar.